kilisesine göre. Nazirlər kabinetinde olmuşu. Acıbala müəllimin qəbulunda olmuşu. Özü qəbul eləmir, Musa müəllim qəbul eləyib bizi. Birinci dəfə Acıbala müəllim də qəbul eləyib. Oradan gedmişik, aşağı düşmüşük prezident aparatına. Bizə deyiblər ki, Cavanşir sizi qəbul eləyəcək. Cavanşir bizi burada görən kimi qoydu qaşlı. Dekabrın 17-sində. Cavanşir müəllim kimdir? Cavanşir müəllim maliyyə, maliyyəni idarə eləyəndir. Dekabrın 17-sində axşam saat 7-də yanıqla məni çıxardıblar evdən bayra. Xəstə bir vəziyyətdə. Üstəlik mənim xəstəliyimi də onun o əlinin altında olan quldurları var ha. Onlar da mənim xəstəliyimi üzümə vurublar ki, ayağımda problem var. Nə veririk sənə çıx gedginə. Nə veririk sənə çıx gedginə. Belənçiyinə. Mən əziz müəllimə də müraciət eləmişik ki, əziz müəllim, mən 32.500-lə hara gedim? 32.500-lə mən hara gedim? Mənim o sualıma cavab versin. Mənim dedə-baba mülkümdür. 7 sot torpağımın mən pulunu ala bilmirəm. Evimin pulunu normalını ala bilməmişəm. Hara gedim mən? Şəhərin mərkəzindən hara gedməliyəm? Nə deyilə kompensasiya ödənilir sizə? 32.500. Yox, kvadrata görə nə qədər? 17, 20 kvadrat olub kvadratım. Onu eləyib 17. Necə ölçüblər, necə piçiblər, ölçən momentdə bizə deməyiblər. Sonra gəlib burada deyiblər ki, 17 kvadratdır. Qızım, necə ola bilər dövlətin çıxarışında? Mənim hüquqi qanunla kvadratım 20-dir, orada oldu 17. O necə ola bilər? Keçik bu xanım bu vəziyyətdədir. Bax, buradakı hamı, bütün millət yığışıblar, hamı bu vəziyyətdədir. Hamısı evsiz, evlərini alıblar. Yəni, buradakı evimizdəki, heç kimin bir dənə adam nə dokument ala bilirlər, nə bir dənə nəsə tərpəniş eləyə bilirlər. Heç kim. Hamımız demək olar ki, küçələrdəyik. Bax, oğlu əsgərlikdən gəlib dünən. Hamımız da bilirsiniz ki, əsgərlikdən dünən buraxılıb. Mən uşağımı hara propisk eləyim? Bax, mənə bir dənə adam, bir dənə hökumət adamı çıxsın mənə desin ki, gələ bu gedginəm, bu adresə bu uşağımı propisk elə. Şəxsən mənim heç evim də yoxdur. Nə vaxt eviniz sökülüb? Necə kvadrat? Noyabr ayında evimiz sökülüb. Bizdə başqa problemlər var idi. Evdən pulumuzu oğrayıblar. Onlar başqa şeylərdir. Kompensasiya. Biz şəxsən indi bu dəqiqə o pul üçün gəlməmişik. Bizə kompensasiya ödənilsin. Bu qədər millət hamısı ona görə gəlib. Deyin, hər kvadratımıza 500 manatdan əlavə olunsun. Biz pulumuzu istəyirik. Pulumuzu almayan heyecan da bunların qapısından əl çəkəni dörük. Neçə, nə qədər ödəniş edirlər bir kvadrata görə? İndi 500 əlavə. Kvadrata görə 1250 manatdan. 20% bizim kompensasiyamız var, hansı ki bizə ödənilməyib. Orada anadan olub, orada böyüyən insanların hamısına, köklü insanların hamısına 10% aldığı pulun 10%-i ödənilməlidir. Onu da ödəmirlər. Deyirik də onlara belə ələ salırlar bizi ki, o söhbətin heç üstünü açmayın. Niyə? Niyə bu bizim pulumuzdur? Bizə verilməlidir. Niyə görə siz qoymalısınız cibinizə? Kimsiz axısınız? Onsuz da qazandığınızı hamısının kvadratından kesib qazanmışsınız bəstüründə. Mən iki dəfə gəldim, açdılar kvadratımı 28,5 dedilər. Amma gəlib mən buradan qeydiyyata keçəndə, gəlib qol çəkdirəndə 25 kvadrat edir. Bəs mən bu kvadratımı alıb, bəs çöldə qalıb, biz pasport qeydiyyata da düşə bilmirəm mən. Biz ev elədilər də, 35 ev alışan başmalısınız. 35 kvadratımız var idi. Gəldi, gelmişik kompensasiya almağa 35 kvadrat qaldı. 35 kvadratı pulunu verdilər bizə. Niyə görə? 60 minimum kəsib mənim 57-56 min pul verdilər. Elə güçləri gəl, 1000 manat mənə hörmət edirlər ki, ala bu 1000 manatı, gəla git, apar, git evini bilər. Mən propiskaya düşməyin nədir, takım evin dokumentasiyası ala bilmirik. Evdə hamı buradakılar bizi kim bilmirər. Biz inanırıq ki, bizim prezidentimizin bundan xəbəri yoxdur. Bəli, biz bunu inanırıq. Biz elə bir dövlətdə yaşayırıq ki, neçə illər bundan qabaq azadlığımız üçün çalışdı. Bütün cavanlar verdi. Bugün də biz öz dediyimizi eləyəcəyik. Bugün biz buna qadirik. Biz öz sözümüzü deməyə, yəni bizim ixtiyarımız çatır. Bəyək xanım dedi ki, oğlum əsgər gəlib. Amma mənim iki oğlum əsgərlikdədir. Bu pulu verəndə mən tək başıma çarəsizlikdən bu pulu aldım. Mənim oğlanlarım dövləti gedib qorunur, dövlətin torpaqlarını qorumağa gedib, dövlət üçün çalışır. Bəs o iki oğul gələndə harada, küçədə mi qalacaq? İndi harada qalacaq? İndi mən qohumun evində qalıram, rayona gedirəm, küçələrdəyəm. Mən bir yerdə məskunlaşa bilmirəm, verilən bundan ala bilmirəm. İşimdən olmuşam, şəhərdə işləyirdim, getmişəm uzaqda, gedirəm kirayə bulun. Verə bilmirəm. Köçmüşəm ata mülkünə. Bu dəqiqə yoxlasalar onu bilərlər ki, mən bugün Lənkəran rayonunda qardaşımın evində qalıram.
bu nə dərəcədə düzgündür? Biz bəyəm illərcə arzumuz var idi ki, bizə pul verilsin. Biz bir günə çıxaq, bu sovetskla köhnə evlərdən narazı deyirik. Bizi köçürdülər, razıyıq. Biz bunu qəbul elədik, amma biz bir yerə çıxaq. Biz küçələrdəyik. Bizim pulumuzu tam vermiblər. Biz o pulundan heç nə eləyə bilmirik. Biz bunu istəyirik. Mənim də 22 kvadrat 1000 manatdan verdilər. Getdim əziz müəllimin qəbuluna, dedi, çıx bayraq. Mənlikdir. Ged Cavanşirdən tələb elə pulu ver. 22 kvadrat 1000 manatdan yazıb veriblər. Yüksək səslə danışın, zəhmət olmasa. Sonra özüm də uşaqlarımı ev almışam, özümə torpaq almışam, sot yarım qalıb elə orada. Tikə də bilmirəm. İndi mən deyirəm ki, mən tələb edirəm ki, mənim üçün 1000 manatımın üstündə nə qədər varsa onu versin. Çəkildi komissiyasının ümumiyyətlə cavab verir. Cavanşir Məli, o qapıdan oraya. O qapıdan oraya. Buyurun, Mətəli xanım. Deməli, biz may ayından bürokratizmlə üzləşirik. Əslində, may ayından yox. Ümumiyyətlə, Azərbaycan Respublikası başdan ayağa bürokratizmdir. Məmurlar bürokratdılar və bizi öz dədə-baba yurtlarımızdan, hansı ki 5 nəsil, 4 nəsil orada yaşadığımız dədə-baba mülklərimizdən qəpik quruşa, müxtəlif təzyiqlərlə, müxtəlif hədə-qorxularla, evlərin yandırılmağına bu və ya başqa şəkildə təzyiqlərlə evlərimizdən çıxarılmışıq və bizə deyirlər ki, könüllü şəkildə siz qolu çəkmişsiniz, çıxmışsınız. Cəmaat yığışıb nəhayət ki, may ayından bir yerə tək-tək belə köpüt şəkildə deyirəm, insanların başını yedilər, ayrı-ayrı müxtəlif şəkildə hədə-qorxular gəlməkdən. Nəhayət insanlar toplaşdılar bir yerə, öz hüquqlarını, haqlarını tələb eləyərək, əlində lərlərindən tutdular mülkü məcəlləni. Hansı ki, mülkü məcəllədə 247-ci maddə var ki, birbaşa torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanunda onun maddələri, bir neçə maddəsi var ki, pozulubdur. Və həmin maddələrə əsasən biz müraciət elədik müxtəlif orqanlara. Ötür-ötür onu ilə üzləşdik. Artıq may ayından, indi də oktyabr ayıdır. Onun üstünü ötürür, bu bunun üstünü ötürür. Mehriban xanımın qəbulunda olduq, köməkçisi qəbul elədi və son nəticədə bizə deyirlər ki, özünüz qol çəkmisiniz, getmisiniz. Çəkməyənlər də var. Qol çəkməyənlər də var. Hansı ki getmişik. Bəli. Bu dəqiqə hal-hazırda baxacaqsan mənim uşaqlarımın ikisi də deyirəm biri əskərlik dedi, qızım da evin içində heç qol çəkməyiblər də. İnzibati məhkəmədə deyişimiz. Heç onları şey eləmirlər heç nə. Qol çəkmir. Tək yox, o qədər adamların uşaqları var ki, qol çəkməyiblər. Deməli biz müraciət eləmişik. Nəhayət Yox, gələn həftənin üçüncü günü bizə deyirlər, gələrsiniz. Deməli, bizə ötür-ötür oyunu ilə artıq bu onun üstünə gəd, onun üstünə gəd, o bitib, artıq qalıb, bugün get, sabah gəl, sabah get, bir gün gəl. Yəni, biz gələndə növbəti həftənin üçüncü günü Cavanşir müəllim çıxaracaq bizim pullarımızı verəcək. Kifayət də Cavanşir müəllim. Bu qədər insanın haqqını mənimsəmək kifayət də artıq. Sizi qoyurlar orada ki, dövlət başlı, dövlət məmuru olaraq, Maliyyə Nazirliyində aparat, Maliyyə aparatının rəhbəri olaraq ona görə qoyublar ki, bir-bir insanların hüquqlarını qafalayasın. Şəxsən mənə Cavanşir müəllim, siz demişsiniz ki, bu pulu falan kəsən mən deyirəm, konkret mənim qovunma. Demişsən ki, bunu ona mən deyirəm. Hansı hüquqdan heç bir sələti qalada olmayan insana sən deyərsən ki, bu pulu ona mən deyirəm, çünki bu sənin evində yaşır. Bu necə ola bilər? Я не могу, я по-русски буду говорить. Да, я хочу сказать, что нас, можно сказать, выгнали с наших домов, с наших квартир. Во-первых, нам должны, по закону, я так знаю, нам должны дать месяц, должны были дать. А нам месяц не дали на переселение. Всего они дали, да, бирай, да, я сказала. Они нам всего дали, мне лично дали всего 10 дней. Всего 10 дней. И получилось так, что вот на 9-10 день я только перевезла половину вещей. Следующий день, это было 10 декабря. 11-го я пошла в Асанхитле оформлять документы. 12-го числа я пришла,
мой дом уже поломали, а у меня там было достаточно много вещей. У меня там мебель осталась. Я уже не говорю там вещи. У меня были там этот мебель осталась, все, много чего осталось. Да, там было этот, я не могу сказать, да. Там шифонер был, там был у меня сервант, там и посуда, там много чего у меня осталось. Теперь я что хочу сказать, они нам даже компенсацию не дали за то, что наши вещи остались там, несмотря на то, что я ходила. И ходила я в президентский аппарат, алимя-лимо, и ходила я в ЖЭК, и я сюда приходила, и я ходила в райисполком. А здесь мялим буквально, извиняюсь, я поймала их на улице, когда они там внизу дома ломали. А здесь мялим, Эльчин мялим, буквально я их там поймала. А здесь мялим İndi hamsara gedirsiniz. Biz ilə hazırda gedirik prezident administrasiyasına, Əli müəllimin qəbuluna. Hansı ki bizə dedi ki, gedin Cavanşir müəllimin qəbuluna sizi qəbul edəcək. Mən ona dedim ki, Əli müəllim, xahiş edirik bizi Cavanşir müəllimin qəbuluna göndərməyin. Evlə nə vaxt sökülü xanım? Biz evlərimiz başlayıb, evlərimizin alqı-satqı məsələsi başlayıb ötən ilin may ayından, 12-18-in may ayından. Konkret olaraq mən köçmüşəm noyabr ayında. Və bu şəkildə davam edib, hələ ki köçməyənlər, insanlar da var. Yəni bir ildir ki, elə bu... Bəli, insanlar küçələrdədirlər, bəli. Konkret küçələrdəyik. Bizim ümidimiz xanımımızdır. Biz yalnız və yalnız prezidentimizdən və xanımımızdan kömək istəyirik. Çünki dəfələrlə cənab prezident deyib ki, insanları incitməyin, vətəndaşları incitməyin. Niyə bizi incidirlər bilmirəm. Xahiş edirik prezidentimizdən, xanımımızdan, mərhəmətli xanımımızdan bizə kömək eləsinlər. Gedirik prezidentə. Şef, şef, izləyəm də. Ona görə ki, icradır qaçım gizləri.